hazırda Landin stendinin qarşısında dayanmışıq dəyərli izləyicilərimiz. Yanımda isə Bəxtiyar bəy dayanıb. Bəxtiyar bəy Landini markasından ən son belə dedi müştərilərindən biridir. Ona görə ona sualımızı ünvanlamaq istəyirəm. Bəxtiyar bəy, salamlayıram, xoş gəlmisiniz. Sağ olun. Bəxtiyar bəy, Landini markasının ən son müştərilərindənsiz demək olar ki və nə xoş ki, bu günə təsadüf edib ki, Kaspian Agro sərgisində markanın beynəlxalq təmsilçisi buradadır və elə birbaşa özünlə də görüşə bildiniz. Onu öyrənmək istəyirəm ki, nəyə görə Landini markasını seçdiniz, hansı xüsusiyyətinə görə? Mən bir çox texnikalarla müqayisə elədim Landini texnikasını. Bunun həm sadəliyi bizi cəlb elədi, sadə olduğuna görə, elektron sistemdən fərqlidir. Bir də kənardan izləmişəm iş prosesini, yəni o mənə qan eləyibdir. Güc baxımından, biz 165-in üzərində durmuşuq, əsas 165 texnikasını götürmək fikrimiz. Ona görə mənə qan elədiyinə görə, yəni ona görə o texnikalara müraciət eləmiş. Bəxtiyar bəy, hansı şəraitdə, hansı torpaq reliefini ümumiyyətə istifadə edirsiniz, hansı rayondan gəldiniz? Mən özüm Xocavənd rayonundanam, əslində biz onu Beyləqan ərazisində işlədirik, çox rayonlarda işlədirik, dəmiyə əkin sahələrində. Pambıq yerlərində də işlədə bilirik, yəni şun texnikası kimi biz onu nəzərdə tutmuşuq, diskimala, yaxud da kötanla. Məmnunsunuz ümumiyyətlə gedişatdan, prosesdən, bax bu hər halda bir neçə texnika əldə eləmişsiniz və prioritizing vasitəsilə həmin texnikaların həmçinin sənədləşmə işlərində həyata keçirdirsiniz və bu prosesin gedişatı necədir sizin qani eləyir? Artıq da mən Prioritizingdə bir ailə kimi olmuşam onlarla, 5 ildə əməkdaşlıq edirik. Mən oradan Yolland kombaynları da oradan almışam. Daha onlar üzə ördən işləri qutarıb, bağlamışıq. İndi ona görə təkrar texnikalar götürürəm onu. Çox xoşdur onlarla mənə iş görmək. Rahatlıq. Çox sağ olun, təşəkkür edirəm. Xoş gəlmişsiniz Bakı deyirəm. Sərginin, belə deyək də, sərgidən zövq alın, dadını çıxardın. İnşallah yeni texnikalarınızdan da çox məmnun olarsınız. Gələn il bu vaxt sizə müsahibə alanda çox-çox razıyam, sözünü eşitmək ümidiyindən ayrılmaq istəyirəm. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm, sağ olun.